Salamlarım sizleri. Mənim adım Bəhlul, Əliyev Bəhlul Faiqoğlu. İsmaili rayonu Ağbulaq kəndində doğulmuşam 1983-cü il avqustun 27-sində. Elə orada yaşamışam, boya başa çatmışam. Benim gözəl bir uşaqlıq dövrü keçirtmişik 18 yaşına kimi. 2001 oktyabrda əskərliyə getmişəm. Bacardığım qədər ön planda olmağa can atmışam. 2002 dekabrın 31-i yeni il günü atışma olub. 3 nəfər əskərin üstündə böyük kimi getmişdim. Dostumu qurtardım. Başqa bir mövqə alsaydım bəlkə də dəyməzdim. O qədər qismət deyirəm. Güllə yarası almışam. Güllə onurğama dəyib, iliyimi parçalayıb, sinir sistemimi. 2002-ci ildən də yəni Qarabağ qazisi olaraq həyatımı belə davam edirəm. Uşaqlıqdan mən çox can atmışam. Yəni vətənpərvər ruhda yetişmişik. Şükür Allahımıza ki, biz 30 illik, məsəl üçün, indi efirimizi açırıq, biz kanallarımıza baxanda zövq alırıq. Nəyə? Çünki qazilərimizdir. Məkanlar cənnət olsun şəhidlərimizin, şəhid ailələrdir. Yəni, onların danışıqları, məsəl üçün, kimin anası, kiminin bacısı, kiminin qardaşı, kiminin atası, kiminin balası, kiminin nişanlısı, gözü yaşlı qalsa da, hamısı qürur hissi ilə danışır ki, yəni ki, şükür Allah ki, yəni biz bu tarixi yazdıq. Qanımız yerdə qalmadı, oğlanlarımızın, millətimizin, xalqımızın qanı yerdə qalmadı. İstərəm ki, əskər olum əldə silah, durum vətənimin keşiyində. Bir gün əgər şəhid olsam, dəfn eyləyin bayrağımın köcəsində. O anı yaşamışam deyə mən indi də bütün qazilərimizə, Əngəlli dostlarımıza onu deyirəm ki, heç kəs sabahından siğortalanmıyor. Bir dənə məsləhətim var ki, mən 2 il itirdim. Çox pis özümə qapandım. Bir dənə kətdə balaca otaq var, bir dənə balaca pəncərəsi var, o da çölə yox, evin içinə. Ona da pərdə çəkdirdim ki, 3 dənə ki, qaranlıq olsun ki, çölə az da çıxmayayım. Bayraq ucalda bilmədimsə, məsəl üçün, nəsə bir şey eləyə bilmədimsə, dövlətimi, millətimə, vətənimə əgər xeyirli övrədə olmadımsə, mən bu halımdan eləyə bilərəm. Paralimpiyaya atıldım, özüm üçün kətdə məşqlər elədim, qəşəng. Sonuncu dəfə 2012-ci ildə, 2013-də Respublika çempionu oldum. Sözümüzün əvvəli də vətəndir, sonu da vətəndir. Üç rəngli bayrağına aşiqiyəm, yarımızı verdiyi canımızı da verərik vətən uğruna. Mən uşaqlıqdan şeir yazmağı sevmişəm. Yoxlama yazı işi, imla, inşa, nəsə bir şey yazanda, şeir lazım olanda yazırdım, özüm yazırdım. Altına da yazırdım, Əliyev Bəhlul Faiqoğlu. Məllimim deyirdi, Bəhlul, açıb bütün kitabları oxuyacaq, bu hansı şair indi? Yalandan götürüb oraya yazırsan, altına da yazsın Əliyev Bəhlul. Deyirdim, yox, mən özüm yazmışam. Əskərliyə getdim, uşaqlar gətirib bloknot verdilər ki, Əliyev bizim üçün şeir yaz. Amma bir dəfə xəstəxanada müalicə alarkən orada bir dost var idi, onun da dostları var idi. Gətirib ona minusla da vermişdilər ki, söz yaz, gedək səni aparaq, özümüz rep çıxardaq. O yazarkən mən götürüb, mən elə belə oturdum, baxdım ki, O minusa qulaq asır, orada söz yazır, mən də oturdum. Gördüm, abi, mənə gəlir də, bədahətən gəlir mənə. Dedim, bir dənə vərəq, bir dənə rıçqa verdim, mən də yazım da görüm nə varca. Götdüm, bir dənə yazdım, şükür elə, elə adında şükür elə qoydum o repimin. Rep yazdım, dinlətdim kimə, dedim ki, bir dənə belə rep yazmışam, bir dənə dinləyə bilərsiniz. Kimə oxudum, gördüm, hamısı möhtəşəm deyir. Elə ondan o 2007 olardı, nə bilim, 2006 olardı, rep həyatım başladı. Qazilərimiz var, əngəlli dostlarımız var. Bir dənə onu bilsinlər ki, yəni, əngəlli olmaq, yaşamaq üçün əngəl deyil. Həyata möhkəm tutunmaq lazımdır. Əsas olaraq, bəs torpaq altında yatan dostlarımız, qardaşlarımız neynəsinlər, məsəl üçün, gözü yaşlı qalın ailələr neynəsinlər. Yarım da olsaq, sevdiklərimizin yanındayıq. Həmişə deyirəm ki, uşaq qalxır yeriməyə, yıxılır. O yıxılmaqla əgər yeriməkdən vaz keçsəydi, indi nə halda olardı? Ona görə də yıxılıb durduqca, yəni o maniyələri aşdıqca güclənir insan. Ətrafına sevgi vermək lazımdır. İnsanlar səndən zövq almalıdır. Sənin varlığından güc almalıdırlar ki, maşallah olsun. Bir məşğuliyyət olmalıdır ki, yəni özünə qapanmasın, düşünməsin. Ona görə də yəni bacardıqları qədər cəmiyyət arasında olmaq lazımdır. Mən buradan ailələrə də səslənirəm ki, yəni çəkinməsinlər ki, ay övladım, uşaqdır məsəl üçün. Dünyaya Allah, biz kimi ki, Allah yaratdığı bəndəyə belə bir gözəlliyi verir.
onun sınavıdır. Ondan utanan mı, çekinen mi, ondan güc alan herkesin sınavı da o cürdür. Ona göre de mühkəm olmaq lazımdır, aileler de destek olmalıdır, öz engelli etrafında olan bütün dostlarına. Yani ben bunu arzu edirəm bütün dostlarımıza, kardeşlerimize, bacılarımıza, balalarımıza. Mühkəm olmalıdırlar. En azından bize baksınlar, örneği alsınlar.